Azərbaycan Respublikasında koronavirus infeksiyasına 608 yeni yoluxma faktı qeyd alınıb, 128 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 5 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 238.383 nəfər koronavirus infeksiyasına yoluxub, onlardan 230.244 nəfər müalicə olunaraq sağalıb. 3262 nəfər vəfat edib, aktiv xəstə sayı isə 4877 nəfərdir. Ölkədə son sutka ərzində 10503, hazırki dövrədək isə 2682116 test aparılıb. Türkiyənin Müdafiə Naziri Hulusi Akar Xocalı soyqırımının 29-cu il dönümü münasibətilə Türkiyədə Xocalı qurbanlarına aid fotosərgini ziyarət edib. Axar.az xəbər verir ki, bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Azərbaycan türkü qardaşlarımızın acısını ürəyimizdə yaşayırıq. Bu qətliyəmi unutmadıq, unutmayacaq. Ancaq gələcəyə də baxmaq lazımdır, deyə Akar bildirib. Livanın Burç Hammud ərazisində anadan olan Maral Nacaryan həm Ermənistan, həm də Livan vətəndaşlığına malikdir. Keçmiş münaqişə bölgəsində Azərbaycan hüquq mühafizə orqanları tərəfindən birgə yaşadığı erməni əsilli Livan vətəndaşı ilə birlikdə saxlanılıb. Axar.az xəbər verir ki, bunu Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva bildirib. O, Azərbaycan ərazisinə qanunsuz daxil olması və Azərbaycan qanunvericiliyini pozan digər hərəkətlərə yol verməsi barədə ifadələr verib. Azərbaycan tərəfinin nümayiş etdirdiyi humanizm nəticəsində Maral Nacaryan bu ilin 10 mart tarixində azad edilib. Qeyd etmək istərdi ki, o şəxsən Ermənistana deyil, Livana qayıtmağa üstünlük verib. Rusiya tərəfi ilə aparılan müzakirələr nəticəsində Livan vətəndaşı olduğu üçün onun Rusiya ərazisindən göndərilməsi mümkün olmayıb. Bu səbəbdən Nacaryan Türkiyə üzərindən Livana geri göndərilib. Ümumiyyətlə bildirmək istərdik ki, hazırda Azərbaycanda saxlanılan erməni əsilli qadın yoxdur. Vətən müharibəsi zamanı saxlanılan 5 qadın, əksəriyyəti hətta hərbi əməliyyatlar davam edən zamanı sərbəst buraxılıb, Xarici İşlər Nazirliyinin rəsmisi vurğulayıb. Azərbaycan Prezidenti yanında Əf Məsələləri Komissiyası baxılan sənədlərin siyahısını gələn həftə Azərbaycan Prezidenti İlham Əliyevə təqdim edəcək. Axar.az reporta istinadən xəbər verir ki, komissiyanın daha iki iclasından da keçirilməsi nəzərdə tutulur. Komissiyadan bildirilib ki, Novruz bayramı ərəfəsində Əf sərəncamının imzalanacağı gözlənilir. Ermənistanın baş naziri Nikol Paşinyanın baş qərargah rəisi Onuq Qasparyanı vəzifəsindən azad etməsi daxili siyasətdəki güc balansına təsir edəcək. Qasparyan çox ciddi fiqurdur. Bu sözləri Axar.az-a Qlobal və Regional Təhlükəsizlik Problemləri Mərkəzinin rəhbəri politolog Qabil Hüseynli, Ermənistanın baş naziri Nikol Paşinyanın baş qərargah rəisi Onuq Qasparyanı vəzifəsindən azad etməsi və bunun ehtimal nəticələri haqda danışarkən deyib. Politolog qeyd edib ki, Qasparyan bu və ya başqa yolla vəzifədən getməli idi. Yəni, bugün onun vəzifədən uzaqlaşdırılması xəbəri mənim üçün heç də təəccüblü deyil. Əvvəla onu da qeyd edim ki, dünyanın hansı nöqtəsində olursa olsun, ordunun siyasətə qarışması, müəyyən güclərin oyuncağa çevrilməsi, hərbi çevriliş etməsi mənfi qarşılanır. Ordunun yalnız bir öhdəliyi var, dövlətin milli maraqlarına xidmət etmək, xalqını dövlətinin xarici qüvvələrdən qorumaq. Ordu bu kontekstdən kənara çıxarsa həmin orduda nə nizam intizam qalar, nə də o ölkədə siyasi sabitlik olar. Onuq Qasparyan da faktiki olaraq baş nazir Nikol Paşinyanın əmirlərinə qarşı gələrək hərbi çevrilişə cəhd etmiş biridir. Ola bilsin, biz geniş mənada bunun şahidi olmadıq. Lakin istənilən halda Qasparyanın 40-a yaxın yüksək rütbəli zabitlə Paşinyandan hakimiyyətdən getməsini tələb etməsinin başqa bir adı ola bilməz. Politologun sözlərinə görə Qasparyanın vəzifəsindən uzaqlaşdırılmasının bir sıra nəticələri olacaq. Birincisi, Paşinyan Qasparyanı sıradan çıxarmaqla hakimiyyətini gücləndirmiş oldu. Çünki hazırda onun iqtidarına müxalifətdən Qarabağ klanından çox Kremlin əlində oyuncağa çevrilən Ermənistan ordusu təhlükə törədir. Qasparyan isə bu təhlükənin əsas nüvəsidir. Paşinyan Qasparyanı istifaya göndərməklə faktiki olaraq iqtidarına təhlükə ola biləcək bir nömrəli adamı sıradan çıxarmış oldu. İkincisi, Paşinyanın Onuq Qasparyanı vəzifəsindən azad etməsi Qarabağ klanı üçün heç də arzu edilən bir ssenari deyildi. Çünki Qarabağ klanı rəsmi Moskvanın Ermənistanda təsirini qoruyan siyasi qanad idisə, Qasparyan da bu siyasi qanadı qoruyan hərbi qanad idi. Yəni, Qasparyanın istifaya getməsi Qarabağ klanının ordudakı nüfuzunun ciddi ölçüdə azalması deməkdir. Bundan sonra Kreml Ermənistana birbaşa hərbi müdaxilə etməsə, Qarabağ klanının Paşinyana qarşı quru sözlü müdaxilədən başqa bir şey edə biləcək
heç nə yoxdur. Üçüncüsü Qasparyan qanunun gücü ilə vəzifəsindən azad edildi. Bu da ondan xəbər verir ki, heç kəs bu qərara görə Paşinyanı təhdid edə ya da təzyiq göstərə bilməz. Başnazir öz konstitusion səlahiyyətlərindən istifadə edib. Buna görə onu heç kəs ittiham edə bilməz. Xaçmaz Regional Mədəniyyət İdarəsinə yeni rəis təyin edilib. Redaktor Nöqtaz xəbər verir ki, bununla bağlı Mədəniyyət Naziri Anar Kərimov müvafiq əmr imzalayıb. Əmrə əsasən Xaçmaz Regional Mədəniyyət İdarəsinin rəisi vəzifəsi Vüsal Hüseynova həvalə olunub. O, bu təyinata qədər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Sosial Müdafiə Fondunun Quba rayon şöbəsinin rəisi vəzifəsində işləyib. Qeyd edək ki, fevral ayında Mədəniyyət Nazirliyinin Xaçmaz Regional Mədəniyyət İdarəsinin rəisi Nazim Ağayev işdən çıxarılıb. Ukrayna Qarabağdakı hərbi əməliyyatları olduqca diqqətlə öyrənir. Ukrayna Baş Qərargahı xüsusilə zərbə dronlarının uğurlu təcrübəsi ilə maraqlanır. Axar Nöqtaz xəbər verir ki, bu sözləri Rusiyalı hərbi ekspert Igor Karachenko deyib. Ekspert Ukrayna ilə Türkiyənin təmaslarının intensivləşməsinə təsadüfi hesab etməyib. Ukrayna Türkiyədən bayraqlar pilotsuz təyyarələrini almaq və bunların ölkədə istehsalını həyata keçirmək istəyir. PUA operatoru üzrə təhsil alan Ukraynalı hərbçilər yeni Donbas müharibəsinin olacaq təqdirdə bayraqlardan aktiv istifadə edəcəklər. Belə əməliyyat mümkündür. Qeyd edək ki, son günlər Donbas bölgəsinin konflikt zonasında vəziyyət yenidən gərginləşib. Ötən gün tərəflər arasında daha bir silahlı qarşıdurma müşahidə edilib. Başnazir Əli Əsədov koronavirus infeksiyasının Azərbaycan Respublikasının ərazisində yarada biləcəyi təhlükənin qarşısının alınması və bu sahədə immunizasiya tədbirlərinin həyata keçirilməsi məqsədilə sərəncam imzalayıb. Axar Nöqtaz sərəncamın mətnini təqdim edir. İcbari tibbi sığorta üzrə dövlət agentliyi ilə Gavi Alyans arasında imzalanmış dərman vasitəsinin tədarükünə dair 2020-ci il 18 sentyabr tarixli sazişə əsasən İsveç Krallığının AstraZeneca şirkətinə məxsus 432 min doza COVID-19 vaksin dərman vasitəsinin Azərbaycan Respublikasına idxalı 180 gün müddətində həyata keçirilsin. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi bu sərəncamdan irəli gələn məsələlərin həllini təmin etsinlər. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir. Hazırda ölkəmizdə bütün sahələrdə qadınların iştirakı, özünü ifadə etməsi, çalışması üçün şəffaf mühit yaradılıb. Diqqət etsəniz, Azərbaycan qadını bugün dövlətin həm ictimai siyasi, həm də digər bütün sahələrində kişilər ilə birlikdə çalışır. Bu reallıqlara nəzərə alaraq deyə bilərəm ki, Yeni Azərbaycan Partiyasının tərkibində Qadınlar Şurasının olması da doğru deyil. Nəinki Yeni Azərbaycan Partiyası, ümumilikdə ölkədə hər hansı bir siyasi partiya daxilində xüsusi Qadınlar Şurasına ehtiyac yoxdur. Bu sözləri Axar Nöqtazı millət vəkili Məlahət İbrahim qızı Yeni Azərbaycan Partiyasının Qadınlar Şurasının ləğv edilməsi haqda danışarkən deyib. O bildirib ki, bugün Azərbaycanda dövlətin qadın siyasəti yüksək səviyyədə inkişaf edib. Bugün Azərbaycan parlamentində 20-dən çox qadın millət vəkili var. Ölkənin qanunverici orqanı olan parlamentin spikeri qadındır. Bundan əlavə icra başçısı, başçı müavini, nazir müavini olan qadınlar da var. Vaxtilə bir çox ölkədə qadınlar ilə bağlı xüsusi komitələr olub. Lakin bu həmin ölkələrdə qadınların kişilərlə bərabər hüquqlarının olmamasından irəli gəlirdi. Bildiyiniz kimi, bugün əksər sahələrdə dünyanın qabaqcıl ölkələri qadınlara seçmək, seçilmək, kişilərlə birlikdə fəaliyyət göstərmək haqlarını çox gec, ötən əsrin 70-80-ci illərində verib. Azərbaycan cəmiyyətində isə belə hallara rast gəlinə bilməz. Azərbaycan şərqdə qadına ilk seçki hüququ verən ölkədir. Bundan əlavə, Çar Rusiyası dövründə belə Rusiya Dumasının Azərbaycan fraksiyasının daxilində qadın namizədləri olması barədə imtiyazları vardı. Demək istədiyim odur ki, bugün ölkədə qadınlar bütün sahələrdə rahat təmsil edilirsə, əlavə komitələrə nə ehtiyac var? Yeni Azərbaycan Partiyası hər zaman qadınlara dəyər verib, onların fəaliyyətini yüksək qiymətləndirib. Bu ənənə mərhum ümumilli lider Heydər Əliyev dövründən bugünə qədər belədir. Bu reallıq çərçivəsində Yeni Azərbaycan Partiyasının Qadınlar Şurasının ləğv edilməsi qeyri-adi bir şey deyil.